Şəmkin Region Ədliyyə İdarəsi bu bələdiyyəni qanuna zidd əmələ araşdırmır. Gördüyünüz bu ərazini də bələdiyyə 2 nəfər vətəndaşa sədqə çəkdirib ki, aralıq sakitləşsin, sonra buranı da mən satım. Kanalımıza müraciət edən Qazax rayon sakini Sənan Xəllov bildirir ki, onların yaşadıqları həyətlərinin əsas giriş hissəsini kəndin bələdiyyə sədri başqa şəxsə satıb. Bununla bağlı Şəmkir Regional Ədliyyə Şöbəsinə müraciət etdiyini, lakin bələdiyyənin qanuna zidd əməllərini Şəmkir Ədliyyə Şöbəsinin də araşdırmadığını deyir. Şikayətçi onu da əlavə edir ki, bir çox qurumlar bu yolla bağlı saxta sənədlər də hazırlayıblar. Vətəndaş adiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Sənan Xəllov son çarə olaraq ölkə başçısı İlham Əliyevə müraciət edərək bələdiyyənin qanuna zidd əməllərinin araşdırılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Salam, mən Qazax rayon Canal kənd sakini Xəllov Sənan Çingizoğlu. Mənim şikayətim Qazax rayon Canal kənd bələdiyyəsinin sədri Şahmari Babək Valid oğlundandır. Belə ki, o bizə aid olan torpaq sahəsini gördüyünüz bu sahənin əsas giriş-çıxış yolunu qeyri-qanun yoluna Hüseynbəyli kənd sakini Oruzova Şahlı Fürüddin qızına satmışdı. Biz bu məsələnin araşdırılması, müxtəlif dövlət qurumları müraciət etmişik. Araşdırılması üçün Şəmkir Region Ədliyyə İdarəsinə göndərir. Şəmkir Region Ədliyyə İdarəsi bu bələdiyyəni qanuna zidd əmələr araşdırmır. Belə ki, biz yolumuza kupça almaq istədik. 15 saat Tovruz Əmrə İdarəsi tərəfindən bizə bildirdi ki, sizin giriş-çıxış yolunuz bağlıdır, sizə kupça verə bilmirik. Onu da qeyd edim ki, kənd icra nümayəndəsi, bələdiyyə, reis çıxır mətinin rəisi saxta akt tərtib edərək bələdiyyə Şəmkir Regional Bələdiyyənin iş mərkəzinə göndərək bildirirlər ki, giriş-çıxış yolu var. Şəmkir Regional Bələdiyyənin iş mərkəzinin rəisi Zakir Ümbədov cənabına dəfələrlə 15 saat Tovruz Əmrə İdarəsi tərəfindən bizə verilən imtina kağızını göndərmişik ki, bizim giriş-çıxış yolumuz yoxdur. Bir dənə nümayəndə göndərin, bizim iştirakçımız görsün ki, həqiqətən giriş-çıxış yolumuz yoxdur. Bu gördüyünüz bu ərazini də bələdiyyə 2 nəfər vətəndaşa sədqə çəkdirib ki, aralıq sakitləşsin, sonra buranı da mən satım. Bələdiyyə bizə bildirir ki, kimə şikayət edirsiniz, edin, mənim bütün qurumlarda adamım var, mənə heç kim ezin edə bilməz. Qeyd edim ki, bu məsələdə bələdiyyə ilə əlbir olan qurumlar Qazax Memarlıq Tikinti Şöbəsi, Qazax Əmlak Agentliyi, Qazax Rejestr Xidməti bu yolun ləğvi üçün saxta sənəd tərtib ediblər. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarından çox xahiş edirəm bu bələdiyyənin qanuna zidd əməllərin araşdırılması üçün müvafiq orqanlara tapşırıq verəsiniz. Öncədən sizə özüm aləm adından təşəkkür edirəm.